Dünyada koronavirus yolxanlarının sayı 627 milyonu ötüb. Bunu beynəlxalq təşkilatların, federal və yerli hakimiyyət orqanlarının məlumatlarına əsasında hesablamalar aparan Johns Hopkins, Hopkins Universiteti bildirib. Həmçinin məlumatı bildirdi ki, dünyada koronavirusdan ölənlərin sayı isə 6 milyon 577 min 93 nəfərə çatıb. Məlumatı əsasən ən çox yolux mahalları Ərbəşt, Hindistan, Fransa, Braziliya və Almaniyada qeydə alınıb. Şimal qonşumuz Rusiya-da isə son sutka ərzində 8672 nəfər koronavirusa yoluxub. Qeyd edək ki, bu günədək bu ölkədə koronavirusa yoluxanların sayı 21 milyon ötüb. Eyni zamanda son sutkada 98 nəfər bu virusun qurbanı olub. Hazırki dövrədək koronavirusdan ölənlərin sayı 389 minləri artıqdır.